2021-ci ilin dövlət büdcəsinin Milli Məclisdə müzakirəsi davam edir. Artıq büdcə layihəsi birinci oxunuşdan keçib və müzakirələr növbəti günlərdə də davam edəcək. 2021-ci ilin büdcəsini əvvəlki büdcələrdən fərqləndirən əsas cəhətlərdən biri odur ki, Azərbaycan ilk dəfədir ki, ərazi bütövlüyünü təmin etmiş bir ölkə olaraq büdcəni qəbul edir. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Mahir Abbaszadə yeni büdcə layihəsi ilə bağlı bizə ətraflı məlumat verəcək. Mahir müəllim, bu büdcəni bir fərqini mən dedim. Digər fərqləri nədən ibarətdir 2020 və 2021-ci ili müqayisə eləsək? 2021-ci ilin dövlət büdcəsi hansı şəraitdə qəbul olunmasına bağlı nəzər salsaq, görərik ki, əvvəlki illərin dövlət büdcəsinin şəraitləri ilə əvvəlcədən fərqlənir. Yəni, biz 2020-ci ildə Azərbaycanda ilk 2 ayın nəticələrinə baxsaq, görərik ki, iqtisadiyyatımız sürətlə inkişaf etməkdə idi. Biz 2020-ci ildə qarşıya qoyduq hədəflərə nail olmaq üçün bütün imkanlardan istifadə edirdik. Və ancaq mart ayından başlayaraq dünyanı bürünmüş pandemiyanın Azərbaycan ərazisində də daxil olması nəticəsində Azərbaycanda karantin qaydalarının tətbiq edilməsi, insanların sağlamlığı ilə bağlı özünü izolyasiya tədbirlərinin həyata keçirilməsi nəticədə Azərbaycan iqtisadiyyatının da bəzi iqtisadiyyatda bəzi rəqəmlərin aşağı düşməsinə gətirib çıxartdı. Bilirsiniz, o vaxtda dövlətin qarşısında iki məsələ vardı. Məsələlərdən biri vətəndaşın sağlamlığını qorumaq, başqa bir məsələ isə iqtisadi aktivliyi artırmaq. Cənab Prezident də o zaman qeyd etdi ki, bizim üçün birinci yol daha əsas yoldur. Çünki insanların sağlamlığı daha vacibdir və insanların sağlamlığı olanda biz izolyasiya tədbirləri həyata keçirəndə, sərt karantin qaydalarını tətbiq etdikdə, bu da iqtisadiyyatla tərs mütənasib olduğuna görə iqtisadi fəallığın aşağı düşməsinə gətirib çıxartmışdır. İqtisadi fəallığın aşağı düşməsi isə dünya iqtisadiyyatının bir parçası olan Azərbaycan iqtisadiyyatının da məhz iqtisadi böhranlar ilində fəaliyyət göstərməsinə gətirib çıxartdı. Başqa bir tərəfdən, Azərbaycan iqtisadiyyatına mühüm yerlərdən birini tutan neft və qazın dünya bazarında qiymətinin aşağı düşməsi də nəticədə Azərbaycan iqtisadiyyatına müəyyən çətinliklər yaratdı. Başqa bir tərəfdən Azərbaycan 2020-ci ildə də erməni təcavüzünə qarşı mübarizəni davam etdirirdi. Bilirsiniz ki, bu mübarizənin davam etdirilməsinin Azərbaycan dövlət üçün müəyyən və çox mülkülü miqdarda xərcləri var. Bu xərcləri qarşılamaq, həm pandemiyaya qarşı mübarizə aparmaq, həm iqtisadi böhrana qarşı mübarizə aparmaq, həm erməni təcavüzünə qarşı mübarizə aparmaq Azərbaycan dövlətinin qarşısında duran 2020-ci il üçün çətin vəziyyətlər idi. Amma biz 2020-ci ilin sonuna baxanda görürük ki, Azərbaycan dövləti ölkə başçısı möhtərəm cənab prezidentin rəhbəri ilə bütün bunların ötəsindən gələ bildi və biz dünyaya 2020-ci ildə qalib xalq kimi düşə bildik. Bəs elə belə deyilmir ki, dünya 2020-ci ildə uduzdu, amma udan bir yeganə xalq var idi ki, o da Azərbaycan xalqı idi. Biz Azərbaycan xalqı 44 günlük müharibə nəticəsində biz işğal altında olan bütün torpaqları geri ala bildik. Məhz 2021-ci ilin dövlət büdcəsində əvvəlki illərdən fərqləndirən əlamətlərdən ən birincisi bu büdcənin belə çətin bir vəziyyətdə qəbul olunmasıdırsa, başqa bir tərəfi ondan ibarətdir ki, ilk dəfə olaraq Azərbaycan Respublikasının büdcəsində biz işğaldan azad olunan ərazilərin bərpası ilə bağlı belə bir maddə salınıbdır. Çünki bilirsiniz, Azərbaycan müstəqilliyi əldə etdiyi 30 il müddətində bizim torpaqlar işğal altındaydı. Bizim dövlət büdcəsinə belə bir xərcisə ayrılmırdı. Amma biz artıq bütün bir Azərbaycanın sərhədlərini bərpa etmiş, torpaqlarını işğaldan azad etmiş bir Azərbaycan dövləti və bu dövlətin də təbii ki, işğaldan sonraki mərhələdə qarşısında duran böyük məqsədlər var. O məqsədlərə çatmaq üçün dövlət büdcəsinə belə bir maddə əlavə olunmuşdur. Elə büdcənin Milli Məclisə daxil olmasının ləngiməsi də bununla bağlı idi, səhv eləmirəm. Bəli, biz büdcə sistemi haqqında qanuna əsasən Azərbaycan Respublikasının dövlət büdcəsi təxminən 2 ay öncədən Azərbaycan parlamentinə daxil olmalıdır. Bilirsiniz ki, parlamentdə fəaliyyət göstərən komitələr tərəfindən müzakirəsi aparılır. Məhz müzakirələr nəticəsində verilmiş təkliflər və s.lər dövlət hökumət tərəfindən yenidən qiymətləndirilir və dövlət büdcəsində Milli Məclisin deputatlarının da rəyləri nəzərə alaraq yekun bir qərar qəbul olunur. Amma bu illəri bilirsiniz ki, müharibə ili idi. Biz Azərbaycanın işğal altında olan torpaqların geri qaytarılmasına bağlı vətən müharibəsinə başlamışdıq və vətən müharibəsinin nəticələrini aradan qaldırmaq, eyni zamanda işğaldan azad olmuş ərazilərdə yenidən bərpa olunmaq, oradan məcbur köçkün həyatına məhkum olmuş insanların yenidən öz ata-baba yurtlarına qayıtmaq, qayıtdıqdan sonra
orada onların bütün şərait yaratmaq, eyni zamanda layiqli həyatı o insanlara bərpa etmək üçünlə bağlı Azərbaycan Respublikasının dövlət büdcəsində müəyyən dəyişikliklər oldu və bu dəyişikliklər də təbii ki, büdcə paketinin, büdcə zərfinin Azərbaycan parlamentinə biraz gəlməyini ləngitdi. Gec gəldi, vaxtından gec gəldi, amma yenə də Milli Məclisin rəhbərliyi tərəfindən dövlət büdcəsinin müzakirəsi ilə bağlı parlamentarilərə kifayət qədər vaxt ayrıldı. Bütün millət vəkilləri öz fikirlərini bildirdilər, irad və təkliflərini bildirdilər və sizin də dediyiniz kimi artıq Milli Məclisdə birinci oxunuşdan büdcə layihəsi keçmişdir. Azərbaycanın son illər büdcələri sosial və investisiya yönümlü olur. Təbii ki, müdafiə xərcləri də kifayət qədər böyük olur və biz bunun nəticəsini 44 günlük müharibədə gördük. Bu dəfə büdcədə sosial yönüm, investisiya yönümü və müdafiə xərcləri ilə bağlı hansı rəqəmləri səsləndirmək olar? Dövlət büdcəsinin bu il tərtibatında 4 əsas istiqamət yenə əsas xətt kimi saxlanılmışdı. Bunlardan birincisi pandemiyanın Azərbaycan əhalisinə və iqtisadiyyatına vurduğu zinanların aradan qaldırılması ilə bağlı. İkincisi Azərbaycan Respublikasının təhlükəsizlik və müdafiə qabiliyyəti möhkəmləndirilməsi ilə bağlı olan xərclər. Üçüncüsü, əhalinin sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı, sosial təminatın yaxşılaşdırılması ilə bağlı olan maddələr. Dördüncüsü, Azərbaycanın işğal altında olan ərazidə, işğaldan azad olunan ərazilərdə həyatın bərpası işləri ilə bağlı olan vəsaitlər. Beşincisi isə Azərbaycanın investisiya layihələrinin həyata keçirilməsi ilə bağlı dövlət investisiya xərclərinin artırılması ilə bağlı məsələlərdir. Bilirsiniz, pandemiya dünyanın heç bir iqtisadçısı, siyasətçisi, həkimi heç cürə proqnozlaşdıra bilmir ki, pandemiya nə zaman bitəcək və bitmiş pandemiya hansı nəticələr ortaya qoyacaq. Bununla bağlı Azərbaycan dövləti biraz ehtiyatlı davranaraq keçən il ki, büdcəyə nisbətən səhiyyə xərclərini kifayət qədər artırmışdır ki, biz 2021-ci ildə pandemiya ilə bağlı qarşıya çıxan məsələlərin həm insanların sağlamlığı, eyni zamanda Azərbaycan iqtisadiyyatının qorunub saxlanması, Azərbaycan sahibkarının bu hadisələrdən biraz az ziyanla çıxmasının qarşısını almaqla bağlı Cənab Prezidentin göstərişinə əsasən dövlət büdcəsində keçən il ki, büdcəyə nisbətən səhiyyə xərcləri artırılmışdır. İkinci mühüm məqam Azərbaycanın müdafiə qabiliyyətini və təhlükəsizlik məsələlərinin həll olunması ilə bağlıdır ki, bilirsiniz ki, biz 44 günlük müharibə nəticəsində Cəbrayıl rayonundan İranla olan sərhədi, Zəngilandan, Qubadlıdan, Laçından, Kəlbəcərdən, Ermənistanla olan sərhədi artıq erməni işğalçılarla tamamilə təmizləmişik ki, biz öz sərhədlərimizi özümüz qurmalıyıq. Bu sərhədlərin qurulması ilə bağlı böyük təhlükəsizlik işləri həyata keçirilməlidir. Və eyni zamanda biz təxminən 30 il müddətinə Qarabağda olmamışıq, amma artıq biz Qarabağa qayıtmışıq. Təbii ki, Qarabağın təhlükəsizlik və müdafiə məsələləri ilə bağlı biz kifayət qədər işlər bizi qarşıda gözləyir. Və buna görə biz keçən ilin dövlət büdcəsində nəzərdə tutduğumuz müdafiə xərclərinə bu il 20% əlavə olunubdur. Yəni təxminən 5 milyard manatdan yuxarı bu illəri bizim müdafiə və təhlükəsizlik xətlərinə vəsaitlər ayrılmışdır. Üçüncü böyük məqam Azərbaycanın işğaldan azad olunan ərazilərin bərpası ilə bağlı olan məsələdir ki, bu məsələ də Azərbaycan dövləti üçün prioritet məsələdir. Bilirsiniz ki, 30 ildən artıq 30 il müddətində 1 milyondan artıq məcburi köçkün atababa yurdundan didərgin düşübdür. O insanlar artıq torpaqlar işğal azad olduqdan sonra öz vətənlərinə qayıtmaq istəyirlər. Azərbaycan dövləti isə bu qayıdışı layiqincə həyata keçirmək üçün oradakı insanların, oraya köçəcək insanların həyat şəraitini yaxşılaşdırmaq, sosial təminatını gücləndirmək, orada infrastrukturun yaranması, oraya investisiyanın cəlb olunması ilə bağlı Azərbaycan dövlətinin dövlət büdcəsindən bu illəri 2,2 milyard manat vəsait ayırmışdır ki, bu vəsaitlər də mən düşünürəm ki, ilkin olaraq vəsaitlərdir. Çünki bu vəsaitlər oraların bərpasına bəs etməyəcək. Təbii ki, bu dövlət tərəfindən atılmış addımdır. Gələcəkdə Azərbaycan dövləti tərəfindən özəl sektorunda işğaldan azad olunmuş ərazilərdə həyatın bərpası üçünlə bağlı özəl sektor öz töhfəsini verməlidir. Özəl sektorun investisiyaları buralara cəlb ediləcəkdir. Dördüncü ən mühüm məqam isə Azərbaycan dövlətinin sosial mahiyyətindən əmələ gələrək Azərbaycanda sosial müdafiə xərclərinin artırılması ilə bağlıdır. Azərbaycan müstəqillik əldə etdikdən sonra ilk dəfə olaraq Azərbaycan Respublikasının dövlət büdcəsinin təxminən sosial müdafiə məsələlərinin həll edilməsi ilə bağlı 39%-a yaxın vəsaitlərin xərclənməsi nəzərdə tutulur. Təbii ki, bu Azərbaycan Prezidentinin hörmətli cənab İlham Əliyevin Azərbaycan insanının sosial müdafiəsi ilə bağlı irəliyə atdığı addımlardır ki,
Bu addımlar da biz hər il ölkədə sosial paketin həyata keçirilməsi ilə bağlı kifayət qədər işlər görülür. Bu illər isə Azərbaycan dövlət büdcəsindən bu vəsaitlər nəzərdə tutulur ki, bunlar da insanların sosial müdafiəsinə xidmət edəcəkdir. 5-ci böyük məsələ isə dövlət investisiya xərclərinin artırılmasıdır. Bilirsiniz, artıq Azərbaycan bəlkə də dünyanın yeganə dövlətlərindən ki, bu dövlət başqa dövlətlər böhran halında olduğu halda Azərbaycan dövlət büdcəsində dövlət investisiya xərcləri artırılmışdır. Dövlət investisiya xərclərinin artırılması ölkəmizdə sahibkarlığın, ölkəmizdə özəl sektorun inkişaf etdirilməsi üçün çox böyük imkanlar yaradır. Bilirsiniz ki, dövlət investisiya xərclərinin artırılması birbaşa və dolayısı vasitəsilə ölkədə sahibkarlıq mühitinin qorunub saxlanmasına, sahibkarların maliyyə vəsaitlərinin artırılmasına, artırılmasına yönəlmiş tədbirlərdir və bu il Azərbaycan Respublikasının dövlət büdcəsində də biz bu maddələrə rast gəlirik. 2020-ci ildə Azərbaycan iqtisadiyyatı digər ölkələrlə müqayisədə az da olsa da iqtisadiyyatı kiçildi. Bu pandemiya, neftin qiymətinin kəskin enməsi ilə bağlı. 2021-ci ildən hökumətin gözləntiləri nədir? Bilirsiniz, Azərbaycan dövləti bəlkə də regionumuzda yeganə dövlətdir ki, bu dövlətin pandemiya dövrünə baxmayaraq Azərbaycan sahibkarına və Azərbaycan iqtisadiyyatına birbaşa və dolayısıyla etdiyi yardımlar nəticəsində biz pandemiyanın ziyan vurduğu sahələrdən çox az ziyanla çıxmış dövlətlərdəndir. Biz əgər qonşu dövlətlərin iqtisadi rəqəmlərinə baxsaq, region dövlətlərinə baxsaq, baxarız ki, Azərbaycan iqtisadiyyatı daha az itkilərlə bu vəziyyətdən çıxmış vəziyyətdədir. Bunun da əsas səbəblərindən biri dövlət başçısının dəstəyi ilə Azərbaycanda sahibkarlığın qorunması ilə bağlı həm birbaşa və dolayısı yardımlar, eyni zamanda Azərbaycan sahibkarına edilmiş güzəkli kreditlərin verilməsi, faizlərin silinməsi, veriləcək kreditlərin zəmanətinin 60% həcmində dövlət tərəfindən zəmanət verilməsi, başqa bir tərəfdən isə Azərbaycan sahibkarlarının qorunması ilə bağlı vergi tətillərinin və vergi güzəşlərinin tətbiq edilməsidir ki, bu da Azərbaycan iqtisadiyyatının qorunmasını şərtləndirən əlamətlərdəndir. Növbəti ildə isə, 2021-ci ildə isə Azərbaycan dövlət investisiya xərclərinin artırılması və eyni zamanda dövlətin birbaşa və dolayısıyla Azərbaycan iqtisadiyyatına edəcəyi yardımlar sayəsində bizim proqnozlarımıza görə ən yaxşı halda Azərbaycan iqtisadiyyatının 4% böyüyəcəyi ilə bağlı proqnozlar var. Eyni zamanda burada başqa bir məsələni də nəzərdə çatdırmaq istəyirəm ki, ən yaxşı halda biz 2021-ci ildə 3% əgər biz inflyasiya nəzərdə tutmuşuqsa, əhalinin pul gəlirlərinin təxminən 14% artacağı bağlı proqnozlarımız var və təxminən ilin sonuna qədər artıq Azərbaycan əhalisinin, yəni əmək haqqından da gələn gəlirlə bir yerdə Azərbaycan əhalisinin təxminən 11% gəlirlərinin artması nəzərdə tutulur. Yəni, istər ümumi daxili məhsuldakı artım, istər Azərbaycan iqtisadiyyatındakı 4%-dəki artım, eyni zamanda əhalinin pul gəlirlərinin artması növbəti ildə 2021-ci ildə Azərbaycan dövlətinin qarşısında duran əsas məsələlərdən biridir. Mən amma onu qəti şəkildə onu demək istəyirəm ki, manatın kursunun qorunub saxlanması, eyni zamanda Azərbaycanın makroiqtisadi göstəricilərinin yerində olması, fiskal siyasətin dayanıqlığı bizə onu əmin verir ki, biz 2021-ci ildə Azərbaycan iqtisadiyyatının qorunmasını və eyni zamanda əhalinin pul gəlirlərinin və sosial rifah halının yaxşılaşmasına nail ola biləcəyik. 2020-ci ilin büdcəsi müzakirə olunanda icbari tibbi sığortanın işə salınacağı proqnozlaşdırılırdı, gözlənirdi, amma koronavirus pandemiyası gəldi, araya girdi və icbari tibbi sığortanı tətbiq eləmək mümkün olmadı. 2021-ci il üçün də mən bildiyim qədər belə bir plan mövcuddur. Bəli, biz xatırlayırsınız, biz 2019-cu ildə 2020-ci ilin dövlət büdcəsini qəbul edərkən orada Azərbaycanda ilk dəfə olaraq icbari tibbi sığortanın bütün respublika üzrə tətbiqini nəzərdə tutmuşduq. Bilirsiniz, ondan əvvəl icbari tibbi sığorta respublikamızda 3 rayonda pilot şəklində həyata keçirilmişdi və pilotun bizə verdiyi müsbət məqamları nəzərə alaraq bütövlükdə Azərbaycan Respublikasında icbari tibbi sığortanın həyata keçirilməsi ilə bağlı, həm də mərhələli şəkildə həyata keçirilməsi ilə bağlı 2020-ci ilin dövlət büdcəsində vəsaitlər nəzərdə tutulmuşdur. Amma bilirsiniz, gözlənilmədən pandemiya bütün dünyanı bürüdü. Bununla bağlı biz artıq bu tədbirləri həyata keçirə bilmədi, bu islahatları həyata keçirə bilmədi. Amma biz 2021-ci ildə nəzərdə tutmuşuq ki, icbari tibbi sığorta Azərbaycan Respublikasının bütün ərazisində tətbiq edilməlidir. Çünki bilirsiniz ki, icbari tibbi sığortanın tətbiqi həm insanlara tibbi diqqətin artırmasına,
tibbi səhiyyə xidmətlərinin səviyyəsinin yüksəlməsinə, eyni zamanda hər bir insanın səhiyyə ilə bağlı problemlərin həll olunması ilə bağlı müsbət məqamları özündə ehtiva edir. Bununla bağlı Azərbaycan dövləti 2021-ci ildə tibbi sığortanın Azərbaycan Respublikasının bütün ərazisində həyata keçirilməsinə bağlı qərarlıdır və bununla bağlı dövlət büdcəsində kifayət qədər vəsaitlər nəzərə alınmışdır. Son günlərdə neftin dünya bazarında qiyməti bir qədər artsa da, amma il ərzində ümumi olaraq götürsək, bir neçə dəfə antirekord qeydə alınıb. 2021-ci il üçün hökumət neftin qiymətini hansı dərəcədə təsəvvür eləyir? Bilirsiniz, Azərbaycan Respublikasının dövlət büdcəsində neftin qiyməti müəyyənləşərkən biz Beynəlxalq Bankın, Dünya Bankının və eyni zamanda OPEC dövlətlərinin neftlə bağlı verdiyi proqnozlar nəzərə alınır. Dünya iqtisadçıları hesablayırlar ki, 2021-ci ildə dünya bazarında neftin qiyməti təxminən ortalama 43 dolları keçməyəcək və baxmayaraq ki, indiki halda Azərbaycan nefti dünya bazarlarında 51-52 dollara satılır. Amma biz dövlət büdcəsində neftin qiymətini götürərkən ortalama bir rəqəm götürməliyik. Bununla da bağlı beynəlxalq ekspertlərin rəyləri nəzərə alınmalıdır və ona görə də biz dövlət büdcəsində Azərbaycan dövlət neftin qiymətinin təxminən 40 dollara götürmüşük. Bu da mənə elə gəlir ki, uyğun bir rəqəmdir. Çünki bilirsiniz ki, əgər istənilən vaxtı Azərbaycan Respublikasının dövlət büdcəsinin biz mənfi saldoya düşməməsi üçün gözləntilərin qarşısı əvvəlcədən alınmalıdır. Bununla bağlı müəyyən mənbələr nəzərə alınmalıdır və bu mənbələrlə bağlı artıq Mərkəzi Bankı rəhbərinin, Maliyyə Nazirinin bizə verdiyi hesabatlarda görürük ki, artıq ehtiyatlar da nəzərdə tutulmuşdur. Və bildirmək istəyirəm ki, bu illəri biz dövlət neft şirkətində neftin satışı ilə bağlı əgər biz 40 dollar nəzərdə tutmuşuqsa, Azərbaycan iqtisadiyyatında dövlət neft fondan transferləri də bu illəri keçən ilə nisbətən o vəziyyətdə saxlanılması da bu böyük uğurdur. Çünki bilirsiniz ki, pandemiya bütün iqtisadiyyatın demək olar ki, əgər biz iqtisadiyyatı 12 ballıq, 12 adlarla bölsək bir cədvəl tutsaq, orada təxminən 7 adlı olan iqtisadiyyatı tamamilə iflic vəziyyətə gətirmişdir. Amma belə şəraitdə Azərbaycan dövlət büdcəsinin qeyri-neft sektorundan gəlirlərinin təxminən 47%-ə qədər olmasının özü də böyük bir uğurdur. Və çox sevindirici hal burasındadır ki, biz ötən iki ilə nisbətən dövlət neft fondundan dövlət büdcəsinə transferləri artırmadıq. Əksinə, biz qeyri-neft sektorundan gəlirlərə baxsaq, görərik ki, həm dövlət büdcə daxil olmalarında, həm Dövlət Gömrük Komitəsindən, həm Vergilər Nazirindən, həm Özəlləşmədən Əmlak Komitəsindən Azərbaycan Respublikasının dövlət büdcəsinə daxil olmaları bu il bir qədər də artıbdır. Yeni zamanda yeni bir uğur ondan ibarətdir ki, biz bu illəri ilk dəfə olaraq nəticəli büdcə effektinin Azərbaycanda tətbiqinə başlamışıq. Təbii ki, bu dövlət özəl sektor münasibətlərinin formalaşmasında eyni zamanda dövlətin iqtisadi resurslarından daha səmərəli, daha şəffaf formada istifadə olmasına gətirib çıxardacaqdır ki, bunun da əsas məsələlərindən biri bu illəri biz dövlət büdcəsinə qeyri-neft sektorundan gələn mənbələri artırmışıq. Bunlar əsas məsələlərdən biri Beynəlxalq Bankdan 120 milyon manatın, Beynəlxalq Bankın mənfəətinin 120 milyon manatının dövlət büdcəsinə transfer olunması, eyni zamanda Mərkəzi Bankın 250 milyon manatlıq dövlət büdcəsinin mənfəətinin Azərbaycan Respublikasının dövlət büdcəsinə daxil olmasını artırmışıq. Yəni demək istəyirəm ki, Azərbaycan dövləti yenə əvvəlki işlərə sadiq qalaraq dövlət neft fondundan hər il Azərbaycan Respublikasının dövlət büdcəsinə transferləri ilbəil azaltmaqla məşğuldur. Bu da ölkəmizdə qeyri-neft iqtisadiyyatının qurulması üçün əsas məsələlərdən biridir. Minnətdaram, Mahir müəllim. Xatırladım ki, həmsöhbətimiz Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Mahir Abbaszadə idi. Biz onunla 2021-ci ilin büdcə layihəsi barədə danışırdıq. Qeyd edim ki, büdcə layihəsi Milli Məclisdə birinci oxunuşda qəbul olunub və növbəti oxunuşlar üçün müzakirələr hələ davam edir.